bu su boyaqlı suyudur. Ən gözəl təbii sudur. Qazı özündən. Adı necədir? Turş su. Boyaqlının turş suyu. Boyaqlının? Boyaqlının turş suyu. Ən gözəl sudur. Biz pastayandı millidən buradan düşəndə gəlib bu sudan içirdik. Özümüz də görürsünüz ki, təbii öz qazıdır. Öz... Nəyə xeyirdir ki bu? Bütün hər bir şeyə. Nəyə xeyirdir ki? Bütün müalicədir, mədə, bağası, bütün nə varsa dərman da hamısı. Allah şəhidlərimizə gəni rəhmət edəsin. Amin, amin. Yəni cənnət olsun. İndi bu sudan da içirəm, şəhidlərin Allah rəhmət edəsin şəhidlərin. Və o tərəfdəki su nədir? O tərəf. O da qotur sudur. Bu da arası heç 5 metr döyülür. Hə, çox. Gəlirsən, bu da qotur müalicəvi sudur. Qotur sudur. Ayaqda, nə bilim, qribu, psat var. Dəri xəstəliklər. Dəri xəstəliyinə varsa hamısını götürür. Hə, oldu. Sağ olun. Allah şəhidlərimizə yenə gəlir. Amin, amin. Çok merhaba.